Pul yığırsan, amma hara yatırmaq lazım olduğunu bilmirsən, gəlin Azərbaycanda ən çox seçilən real yatırım alətlərinə baxaq. Daşınmaz əmlak, mənzil, obyekt və ya torpaq alıb dəyər artımından və ya kirayədən gəlir əldə etmək. Başlanğıc kapital böyükdür, amma gəlir və stabillik baxımından güclüdür. Qızıl və digər fiziki aktivlər. Zamanla dəyəri artır, inflyasiyaya qarşı dayanıqlıdır. Kiçik məbləğlə başlamaq olar, amma təhlükəsiz saxlanmalıdır. Şirkət payı və ya ortaq biznes. Mövcud şirkətə sərmayə qoymaq və ya birgə biznes qurmaq. Risklidir, amma düzgün tərəfdaşla yüksək gəlir gətirə bilər. Əkin və kənd təsərrüfatı layihələri. Torpaq, istixana parnik və ya heyvandarlıq layihəsinə yatırım. Zəhmətlidir, amma real fəaliyyətə əsaslandığı üçün sabit gəlir verir. Startaplar və kiçik bizneslər. Yeni layihələrə erkən mərhələdə yatırım. Risklidir, amma uğurlu olarsa böyük gəlir gətirə bilər. Yatırım edərkən əsas məqsəd yalnız gəlir deyil, həm də riskləri düzgün idarə etməkdir. Pul sadəcə yığılmaq üçün deyil, sizin üçün işləməlidir.